3 günlük İstanbul səyahəti nə qədərə başa gələr? Bu postda bunu öyrənəcəksiniz. 2 nəfər üçün bilet gediş-dönüş daxil 706 manat etdi. Biz oteli Sultanahmet'dən tutmuşduq. Amma bura çox təhlükəsiz olsa da, metroya, tramvaya 10 dəqiqəlik məsafədə yerləşirdi. Məndən sorsanız ki, oteli hardan tutmaq daha məsləhlidir, mən deyərdim ki, Eminönü daha məqsədə uyğun olar. Çünki tramvaya da, metroya da çox yaxındır. Biz Booking'dən sifariş vermişdik, 4 gecə 3 gün üçün 281 manat ödədik. Daha sonra gələk nəqliyyat məsələsinə. İstanbulda nəqliyyat o qədər ideal qurulub ki, heç taksiyə gərək belə qalmır. İstanbul yeni hava limanından Aksaray'a kimi hava istilər gəlir və biz o hava istilərlə gəldik, bir nəfər üçün qiymət 200 TL idi. İlk və son dəfə Aksaray'dan otelə gedəndə taksi istifadə etdik, onun da qiyməti çox bahadır, qısa bir məsafə üçün bizdən 15 dollar almışdı. 70 TL-yə olan İstanbul kart var ki, bir dənə alırsınız, iki nəfərə rahatlıqla biz istifadə etdik. Vapurdan tutmuş avtobusa kimi istifadəsi mümkündür. Muzeylərin önündə çox böyük sıralar olur, bu nəzərinizdə olsun. Tezdən erkəndən getməyinizi məsləhət görərəm, amma qiymətləri xarici vətəndaşlar üçün çox bahadır. Yadımda qalanlardan Dolma Bahçə 1050 TL, Topkapı Sarayı isə 800-900 TL civarındaydı. Bir də dolları TL-yə çevirmək istəsəniz, ən uyğun yer Sirkəcidədir, bu da nəzərinizdə qalsın.